Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız və təbii ki, yeni ilə sayılı günlər qalıb, bu gün ayın 27-si və bir neçə gündən sonra artıq 2016-cı ili qeyd edəcək. Hamımıza yalnız və yalnız bu yeni ildə ən vacib olan təbii ki, can sağlığı, sağ-salamat olaq hər birimiz, ruzu bərəkət arzu edirəm və düşünürəm ki, bu yeni ildə əminəm ki, buna proqramımız daha da yüksək zirvələrə qalxacaq. Çünki sizin sevginizi duyuruq, sizin gözəl təbii ki, şərhlərinizi oxuyuruq. Yenə də istərdim ki, biz sizi alqışlayaq, zövqünüzü alqışlayaq. Bugün də çox dəyərli insanlar bizimlə bərabərdirlər, çox dəyərli sənətkarlar bugün bizimlə bərabərdirlər və Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkar Flora xanım Kərimovanı ürəkdən alqışlayaq. Və bizim musiqili redaktorumuz bizimlə bərabər çiyin-çiyinə demək olar ki, verilişin bir çox əziyyətini Ağacəbrahim müəllim daşıyır və bu verilişin hər zaman söyləyirəm ki, uğuru Ağacəbrahim müəllimə söykənir. Nə yaxşı ki, varsınız. Ağacəbrahim Abbasəliyev, Azərbaycan Respublikasının əməkdar artisti. Təbii ki, 3 gün qalıb Flora xanım yeni ilə və ürək sözlərinizlə başlayaq. Qızım, bu neçə müddətdir? Azərbaycan musiqisinin ətrafında, onu sevənlərin arasında, yəni millətimizin istəyir burada məskən salsınlar, buradan uzaqlarda olsunlar, əsli həmrəylik görürəm. Və bir şeydir, gələcək səslər, gələcək xalq artistlər, əməkdar artistlər bu verilişi bir dərslik kimi qəbul edir və ona görə də onlara çox sağ olun ki, bu verilişi özlərinə bir mayaq kimi seçdilər və sizlərə çox sağ olun ki, o səviyyəyə qalxızdınız bu verilişləri ki, cəmaat tərəfindən, insanlar tərəfindən, bütün azərbaycanlılar tərəfindən qəbul olundu, qızım sayıldı və içi burada oturan sənətkarlar, biz də bazar gününü dərslik kimi özümüzə də, mən öz adımdan deyirəm, özümüzə də bir dərslik kimi nəsə öyrənirik. Baxmayaraq ki, burada oturanların səsi ilə də, sözü ilə də, intellekti ilə də öz sözlərini deyəndir. Və indi mən sizin alqışlarınıza, ağanın ünvanına qoşulub, ağa çox sağ olun. Neçə gündür, neçə gündür bayram əhvalı ruhiyyəsi verirsiniz bizə, lirika o ayrı məsələ. Ancaq elə bir mahnılar seçirsiniz ki, valla, yenə də deyirəm, yaşımdan utanmasaydım, ortalıqdan çıxmazdım, öpürəm sizi. Təşəkkür edirik. Və təbii ki, Ağacəbrahim müəllim. Mən də Flora xanımın təbrikinə qoşuluram, bütün bizim tamaşaçılarımızı salamlayıram, onlara uzun ömür, can sağlığı arzu edirəm. Yeni ildə onlar üçün, ailələri üçün düşərli olsun. Ümumiyyətlə, bizim Azərbaycan xalqı üçün sevindirici bir il olsun, buludlarımız açıq olsun, həmişə hamının üzü gülsün, hər evdən gülüş səsi gəlsin və bizim bazar günü saat 10-da nanəli verilişimizə bütün evlərdə işıqlar yansın. Amin, inşallah. Allah tavan siz can sağlığa versin. Mən vurgulamaq istəyirəm, bugün bizə təşrif buyurublar, gözəl, dəyərli sənətçilər. Bir-bir onları uzun zamandır hiç mən də görməyəm. Tural Salmanov, xoş gəlmişsiniz. Pərvin Lətifov. Fərid Quliyev, xoş gəlmişsiniz. Kamil Cəfərov. Vagif Şıxaliyev, xoş gəlmişsiniz. Cahan qrupu. Qismət qrupu. Xoş gəldiniz. Və Şadan qrupu. Bax, belə çox dəyərli sevdiyimiz sənətçilər də bugün bizə təşrif buyurublar. Xoş gəlmişsiniz. Bu yeni il öncəsi, təbii ki, sizləri burada görmək bizim üçün çox xoşdur. Növbəti verilişlərimizdə təbii ki, bir çoxlarını bura toplamağa çalışacaq. Amma bu yuxusu olaraq bəyləri topladıq.
Maraqlıdır. Və sürpriz var. Abbas soruşu veriş başlamazdan öncə sürpriz var. Bundan böyük sürpriz ola bilər. Ümumiyyətlə, doğrudan da sürprizlərlə dolu həftələrimiz davam edir və bu gündə çox istedadlı insanları dəvət etmişsiniz. Bu da bu verilişə bir yenilik olaraq, həm də bizi izləyən dəyərli tamaşaçılara bir sürpriz oldu. Və bugün onların o gözəl avazını da eşidəcək, o sürpriz onlardan gələcək inşallah. Bir daha sizə xoş gəlmişsiniz deyirik və ürəkdən alqışlayaq. Və bura gələn tələbələr var. Azərbaycan Milli Konservatoriyasının nəzdində Musiqi Kolleci. Xoş gəldi sizdə. Qarşıdan gələn bayramınızla mübarək olsun. Bugün əziz tamaşaçılarımız, bilirsiniz ki, bir qutu gəlir. Həmin o qutudan yarışacaq iştirakçıların belə deyək, rəsimləri çıxır. Bugün qaydalar bir balaca dəyişdik. Nədir məsələ? Hər zaman bura gələn dəyərli, gözəl insanlar deyirlər ki, bəs biz öz sıramızdan heç kimlə oxumayacaq heç bir zaman. Biz də düşündük ki, yeni il ərəfəsində bax bu gözəl dəyişikliyi edək. Bugün dəyişiklik var. Ekran qarşısına yaxın əyləşin. Çünki qarşı tərəf biri-biri ilə yarışmayacaq. Xanımlar seçim edəcək və xanımlar artıq hansı bəylə oxuyacağını bilmirlər. Amma o zərflərdən çıxan təbii ki, rəsimlərə əsasən biz bəlli edəcəyik. Görək kim kiminlə duet oxuyur. Eyni sıradan da olacaq olar. Müxtəlif ola bilər, qarşılıqda ola, amma biz düşünürük ki, eyni olar. Çünki onlar çox arzundaydılar. Elnar xanım elə qəşəm baxır oradan. Hər zaman çünki deyirdilər ki, eyni sıradan olsun. Könül xanımın arzundaydı. Abbas da ki... Ürəyimcə olar. Bəli. Ki, icazə versəz, bir yenilik də eləyək. Aha. Elə ekspromtam. Buyurun. Bir ekspromt olsun. İcazə verin, Azada bir günləri mən həvəz eləyəm. İcazə verək, teyib mənim. Əlim yüngüldür. Əlim yüngüldür. Azadı bir günləri mən... Abbas çox səmimi insandır. Əgər ürəyi istəyirsə, icazə verək. Aha, Cabir mənim sizin... Azadı sən görürdün. İndi bugün səni kim görəcək? Çakir mənim, siz nə düşünürsünüz? Arzulayırsa qoy eləsin. Olar. Bayram qabağıdır. Xətinə dəyməyək. Aha. Təbii ki, Eldəni sən də razısan. Nazim. Bəli, bəli, Abbas, buyur. Bu, balaca bir işdir. Əsin çoxluğu ilə azadı yola saldırıq əvvəl. Və qutu gəlsin. Xayiş edirəm, qutunu verək Abbas'a. Orada dəyişiklik eləm, amma. Azad da gəlmiş. Abbas, bəli, baxaq görə necə ləzzət edəm. Qaydalar dəyişdi, bilirsiniz. Abbas indi yalnız qutunu xanımlara təqdim edir. Zəhrə xanım. Almaz xanım. Aha, Firuzə xanım da seçimini elədi. Könül xanım. Baxmaq olmaz. Almaz xanım o qədər yox da, Almaz xanım o qədər yox. Bir paçı qoydur. Alqışsaq, Abbas bağırıb. Təşəkkür edirik, çox sağ olun. Necədir vəziyyət? Can. Firuzə xanım, necədir vəziyyət? Başlayaq Firuzə xanımla. Firuzə xanım, buyurun. Aha. Mən çox sevinirəm. Zakir Əliyev. Çox sevdiyim, çox savadlı musiqiçi, müğənni, çox gözəl sənətkar. Zakir Əliyevlə bərabər. Çox şadam, Firuzə xanımla. Nəhayət. Nəhayət ki, bir duet oxuyacaq. Səhv eləmirəm, ilk dəfədir bu verilişdə duet. Bəli. Həyatda da bir dəfədir. Həyatda da ilk dəfədir, bəli, duet oxuyacaq. Bu tarixdir. Bu tarix olacaq, bəli, çox şadam. 2015-ci ilin
son günlərində Zakir Əli Gözay Badvayla duet oxuyacaq. Nanə xanım, belə deyək də, yəni çoxdan arzu edirdim ki, Teyyub müəllimlə bir yerdə ifa edək və çox sənətinin, şəxsiyyətinin və həqiqi mənada insanlığının vurğunu olduğum Teyyub Aslı. Çox maraqlıdır. Zəhrə xanım Abdullayeva. Mən də çalışacağım, bu gün Almaz xanım yanındadır. Çox hörmət etdiyim, gözəl sənətkarımız Cabir Abdullayeva. Cabir Abdullayeva. Keçdik bu sıraya, plan nereye gedir həmişə gülməkdən? Deyiş əvvəldən o qədər güldürür ki, sonra səsim batır, yox ya da bilmirəm. Bak, izdim, baxım. Axtarıb tapdım səni. Kimdir? Canım, dostum, çox sevdim, Abbas. Abbas! Orada nəsə tanışlıqla getmədi zərf. Şübhələnir ya artıq, hə, Teyyub müəllim? O nəsə tanışlıqla olmadı? Tanışlıqla gedəməz, çünki o bilər, bəs mən orada... Heç mən bilməm zərfə kimdir. Ya, şey, Abbas, kiloda dilim, mən bilirəm bu halı. Bəli, o qutunu gətirmə məsələsi buydu. Pisdir, bir narazısılıq varsa qaytaraq təzdən gəlsin. Hər şey yaxşıdır. Bizim yox. Elnari Abdullayeva. Sənətinə də, özünə də doğrudan da hörmət elədiyim, səsinə hörmət elədiyim. Çox gözəl insan. Ey Dəniz! Çox sağ olun. Ey Dəniz! Çox şad oldum, çox şad oldum, amma Flora xanım demişdən çox apasını oxuyanda. Ay Allah sən saxla, elə deyirdi Flora xanım. Ay Allah sən saxladı bunlar. Və aydın məsələdir də, Nazim. Mən də qoy şəkilini göstərim də. Bəli. Nazim, Nazim, mən illərcə, illərlə dostluq etdiyim, illərlə sənətinə heyran olduğum, illərlə bir ata kimi, bir sənətkar kimi, bir dost kimi Nazim. Mən, valla, Almaz xan, öp o şəkili, qoy ürəyimin başına. Mən Almazı çox istəyirəm və bir balaca məzəli bir əhvalat danışım. Buyurun. Deməli, günlərin bir günü... Bayram verilişidir, nə istəyirsiniz, danışa bilərsiniz. Moskva şəhərində bir ziyafət deyil. Deməli, elə oldu ki, bizim üçün yer götürdülər oteldə və elə oldu ki, bir nömrədə qalmalı olduq. Nəyisə... Bir otaqda. Bir otaqda. Bir otaq idi, amma ayrı-ayrı, qapılarımız ayrı idi. Çarpaylar, ayrı çarpaylar. Sabah oca yazıcaylar, ha. Səhərsi yoldaşım zəyin vurub. Deməli, o vaxtı bir az mobil rabitəmiz yox idi. Yoldaşım zəyin vurub ki, mən də çatan kimi deyirdim ki, mən filan oteldə, filan nömrədəyəm. Yəni ki, səhərsi yoldaşım zəyin vurub. Mən də düşmüşəm, indi səhər yeməyi... Arif. Padnosu da böyle getirdim. Neyse Almaz götürdü telefonu böyle. Alo. Böyle. Salam eleyküm. Eleyküm. Kimdir danışa böyle? Almaz el eskarı var. Böyle. Bes Nazim orada böyle. Nazim düşüm zaftırık indi gelecek. Böyle. Ben sabır. Ya bilirlər, artıq biz, Almaz bizlə ailəvi dostu, neçə illərdir, ona görə də bizim yalnız dostluq münasibətdir. Nazim də gələndən sonra, Nazim qaydandan sonra mən indi şokdayam da, indi mən nə bilim, bunun həyat yoldaş nə fikirləşəcək. Deyirəm, Nazim, bəs nəyiniyək? Deyir, nəyiniyək? Gəl başdan başlayın. Deyirəm. Artıq əlbəttə ki, həyat yoldaşı çox gözəl xanımdır. Heç o fikirlərdə deyil, biz artıq o fikirlərdəyik. Yəni, indiyə kimi də ailə dostuyuq, dostluq eləyirik. Nazim gözəl insandır. Ağaca Bram Məlim, başlayaq mı? Flora xan, başlayaq mı? Başlayaq. Uğurlar. Ağışlarımızla Ağaca Bram Məlim. Ağaca Bram Məlim yerinə keçənə qədər istərdim ki, qonaqlarımız bir salamlasınlar, tamaşaçıları. Tural, başlayaq mı sizdən? Salamlayaq bir tamaşaçılar qəşəyəm. Nanıqam, salamlayıram hər birinizi, xoş gördük sizləri və
ATV kanalına və şəxsən sizə təşəkkür edirəm dəvətinizə görə, həm də Azərbaycan milli musiqisinin belə gözəl təbliğ elədiyinizə görə minnətdaram sizə və mənim müəllimim, dəyərli sənətkarımız Ağac İbrahim müəllimi salamlayıram. Flor xanımı da və bütün sənətçi, sənətkar həmkarlarımı salamlayıram. Və burada gənc bəli, kimin rəisiniz var, paylaşsın orada. Mikrofonu ötürək. Aha, buyur Kamil. Mən də hər kəsi ürəkdən salamlayıram, xoş gördük. Gözəl bir verilişdir, sırf Azərbaycan musiqisinin təbliğidir. Mən yenə də demək istəyirəm, Ağac İbrahim müəllim, xalq ulduzundan bizim müəllimimiz. Salamlarımı çatdıram Ağac İbrahim müəllimə, böyük zəhmət olub bizim üzərimizdə. Floro xanımı salamlayıram və dəyərli sənətkarlarımız var burada. Hər bir ürəkdən salamlayıram. Çox xoşdur bu verilişdə olmaq mənim üçün, bir gənc olaraq. Pərvin Nətifov. Təşəkkür eləm, hər vaxtınız xeyir olsun. Mənim də əlbəttə ki, çox böyük bir şərəfdir bu gözəl insanların əhatəsində olmaq. Sizə də xüsusilə təşəkkür edirəm ki, həqiqətən də bu bir növ Azərbaycan musiqisindən xidmətdir. Buna görə də sizi alqışlayıram. Hər kəs var olsun, sağ olsun ki, belə bir veriliş ərsəyə gəlib çıxıb. Təşəkkür edirəm. Buyurun, Vadiş Xəlif. Çox sağ olun, Ani xanım. Mən də öz növbəmdə hər kəs salamlayıram. Bizim gözəl sənətkarları salamlayıram. Çox xoş oldu bu gözəl verilişdə. Mən canlı seyr eləməyim. Bütün hamıya uğurlar arzulayıram. Hər şey gözəldir bugün burada. Nanə xanım, biz də Cahan qrupu adından sizə dərin minnətdarlığımızı bildiririk. Belə gözəl verilişi ərsəyə gətirdiyinizə görə Ağac İbrahim müəllim, Flora xanımın simasında bütün sənətçilərimizi salamlayırıq. Çox əvəzsiz bir verilişdir və qarşıdan gələn 31 dekabr həmrəylik günü münasibətində də xalqımızı təbrik edirik. Təşəkkür edirik. Bu, bütün sənətkarların səsi Azad Azərbaycandan gəlsin. Təşəkkür edirik. Və onu qeyd etmək istəyirəm ki, Səməd Səmədov sizin hər birinizi salamladı. Təbrik edirik. Sənətkarlarımızı salamlayırıq və qarşıdan gələn yeni il münasibəti ilə bütün xalqımızı təbrik edirik. Amma intizar da... Mən də deyilən təbriklərə qoşuluram. Qarşıdan gələn bayramımızı təbrik edirəm. Bizi izləyən tamaşaçıların yeni ili mübarək olsun. Gözəl sənətkarlarımızı təbrik edirəm və xoşdur ki, biz də buradayıq bu günləri. Beləliklə başlayaq. İlk duetimiz. Bir otaqda qalmışsınız, sizi kim ayıra bilər? Nazim Pişyari və Almaz xanım Ələsgərova. Nazim, sevgilim Rauf Hacıyev. Sevgilim. Sonra, ama ben diyeyim biraz sevgilim, biraz lirik. Tofiq Quliyevin mezeli bir mahnısı var. Nece bilirsin? Benim 70 yaşım var. Ağla. Ağla. Çok hoş. Onu seçirik ha? Seçirik. Yaxşı. Artık. Onu da neceyle bölüştürük bu mahnını? O bölüşü be artık. Artıq bölünü də. Olduğu kimi elə oxuyaq. Necə ki, duetdə oxuyublar. Gülağa müəllim oxuyub bunu, Mirza Babayev oxuyub bu mahnını. Yəni ki, biz də elə o... Peki, biraz teatrlaşdırmış eləyik bu mahnını. Mən bir şey söyləyim, Almaz xanım sizə. Nazim həmişə gəndi bir şləpası ilə gəlir. Şləpa yarayacaqsa... Sizə necə görünmək? Mən istəyirəm, belə xanım xatın olur. Xanım xatın. Şal var bizdə. Bir şal gətirin oradan. Varsa gətirin. Amma salın, kəlaq ayımız var belə, yarıya. Aaa, lap belə yerinə düşdü. Olar, hə? Onu üç gün cəliyin, aha, çox gözəl. Aha, Nazim, kömək elə. Bəh, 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 bəh. Nazim, sən eləmə kömək, sən kömək eləmə, sonra deyərlə bir otaqda qal. Ay, nə gözəl yaraşlısı. Nə gözəl ya, kəlaq ay lap yerinə düşdü. Sakin mənim, 2016-cı il gəlir qarşına və təbii ki, sizin ürək sözləriniz. Əlbəttə, dünya Azərbaycanlıların, buradan təbrik edirəm. Qürbətdə yaşayan Azərbaycanlılar, bayramınız mübarək olsun deyirəm. Açığı mən deyim ki, bir-birindən gözəl nəğmələr, mahnılar oxumuşam, amma bir Səlyanın mahnısı oxumuşam. Neçə ildə, bir üç ildə oxumuşam, amma elə hər yay istəyirik ki, klip çəkək, yağış yağır. Arzu edirəm ki, inşallah 2016-da o mahnıya, inşallah bir töhvə olsun bütün həmyerlilərimə.
Səlyan mahnısına klip çəkdirə bilim inşallah. O qədər enerji var o. Bəli, maşallah. Öncə bir şeyi başa düşmədim Almaz xanım. Gəh deyirsiz düşü yoxdur. Nazimə qurban olun, dişlərini göstərə-göstərə durmuşdu. Hə. Gəh deyirsiz nədir? Nazim deyir ki, Hacı sənə qurban. Qıymırsız deyirsiz. Yox. Ya yaraşdırmırsız deyirsiz. Ümumiyyətlə Flora xan, biz oyna tanış olandan bizim zarafatlarımızın həddi hüdudu yoxdur da. Elə gəldi o moment gəldi çatdı ki, o dəqiqə elə mahnımız da belə oldu. Deyirəm Nazim, axır mahnıda da dava eləyirik Zeynəb. Çox sağ olun. Bu ifaya çox sağ olun. Çox sağ olun.
Təşəkkür edirik. Bugün bu gözəl sənətçilər gəlib burada. Çox mənim hörmətim var, bax, hərəsinə ayrı-ayrı. Bizim gələcəyimizdir, bizim ümidimizdir. Bax, belə bir uşaqlara eşq olsun sizə. Sizin də bayramınızı təbrik edirəm. Çox sağ olun. Bu çiçəklər sizin, Edelweiss-dən. Təşəkkür edirik sizə. Çox sağ olun. Alqışlarla. Qarşıdan gələn bayramımız mübarək olsun. Yeni ilimiz mübarək. Buyurun. Mən də hər kəsin bayramını təbrik edirəm. Televiziyanın qarşısında əyləşən hər bir kəs amin desin. Allah Taala 2016-cı ildə Azərbaycanımıza həmişə xoş günlər qismət eləsin və Azərbaycana uzanan o bədnam əlləri Allah Taala, bədnam əllərin Allah Taala qabağına keçsin və bir daha Azərbaycan xalqının bayramı mübarək olsun. Bir etiraf deyirsiniz, valla mən bunu demək istəmirəm, ancaq bilmirəm Allah qismət eləyəcək, eləməyəcək. Təbii ki, 2016-cı ildə deyəsən mənim bir də konsertim gözlənilir. İnşallah, inşallah. Allah nəsib eləsin. Niyə də olmasın, ötən il iki gün dalba-dal anşlaqla qarşılanan konserti təbii ki, bu ildə gözləyirlər. İnşallah, Allah tala... 2016-da gözləyək. 2016-da Allah qoysa, Allah dünyamızı dincələsin, gözləyin. İnşallah. Hamının çox gözlədiyi bir gün var. 2016-cı ildə Abbas Bağırın inşallah toy olacaq. Toy xəbərləri. Evlat toy edir. Və vida. Amerika Birləşmiş Ştatlarına köçürəm. Birazdan. Hamının çox gözlədiyi bir gün var. 2016-cı ildə Abbas Bağırın inşallah toy olacaq. Toy xəbərləri. Evlat toy edir. Və vida. Amerika Birləşmiş Ştatlarına köçürəm. Birazdan. Növbəti duetimizi təqdim edirəm alqışlarla Zöhrə xanım Abdullayeva və Cabir Abdullayev. Sənsiz. Gözəl mahnılar var. Buyurun. Mən təbii ki, həmişə xanımlara İlk dəfə də sənlə duet oxuyuram. Amma ona görə də siz seçməlisiniz. Bəhram Nəsibovun rəhmətliyim. Qarabağ mahnısı. Çox ürəyimcə olan bir mahnıdır. Hansı mahnı? Qarabağ. Qarabağ. İnşallah yeni ili, inşallah Qarabağımızı qeyd eləyək. İnşallah Qarabağımızı qeyd eləyək. İnşallah. Kim isra sən, kim isra? Orada biliniləcək. Birində elə bir şey çox, bir misra oxuyaq ki, çox uzun olmasın. Yaxşı, yaxşı. Təbii ki, Teyib Aslanov. Özürə sözlərini söyləyəcək, bu yeni il qarşıdan gəlir, 2016-cı il. 2016-cı il içində Teyib Aslanovdan bir yeni açıqlama nə olacaq? İlk dəfə bizim verişdə açıqlasın. Təbii ki, mən də təbrik edirəm bu gözəl həmrəlik münasibəti ilə xalqımızı və 2016-cı il yeni gələn ili münasibəti ilə təbrik edirəm hamını. Hamının ruhu bol olsun, canı sağlam olsun, bunu arzulayıram və eyni şeyi özümə də arzulayıram. Valla, mən fikirləşirəm ki, çoxdandan bəri arzuladığım öz pərəstişkarlarım gözləyir məndən solo konserti. İstəyirəm onu reallaşdırım inşallah. İnşallah, 2016-cı ildə. 2016-cı ildə, bəli. Düşünürəm ki, çox gözəl bir... İnşallah, tezliklə gözləyəcək. Təşəkkür edirik, bayramımız mübarək olsun. Thank you.
Qarabağ, ay Qarabağ, ana yurdu. Qarabağ, ay Qarabağ, ana Səsiniz Qarabağdan gəlsin, Zəhrə xanım. İnşallah, Cabir müəllim, bu Edelweiss-dən gülər sizin və kövrələn Flora xanım. Təbii ki, istərdim ürək sözlərini paylaşsın. Ana vətənidir. Mən çox sağ ol deyirəm ki, bugün bu mahnı səslənir. Şuşalılar, səsiniz Şuşadan gəlsin. Amin. Azərbaycan, ünün Qarabağa yetsin. Səsimiz Qarabağımızdan gəlsin. Öpürəm sizləri. Çox sağ olun.
Var olasınız. Çox sağ olun. Təşəkkür edirəm. Verilişə yəqin ki, oğlum baxanda ilk növbədə mənə deyəcək ki, mama, sən etiraf etməliydin ki, 2016-cı ildə maşını dəyişməlisən. Arzum da odur. Bəli. İnşallah. Azər idi oğlu uzun adı. Azər, bəli. Azər, salamlayıram səni, mama çox danışıb. İnşallah. Allah ruzi yetirsin hər birinizə, ürəyimizdə olan arzuları həyata keçirək. 2016-cı ildə Almaz xanımı yeni avtomobillə görürük. Bəli. Gözəl sənətkarımız Firuzə xanım İbadova və gözəl sənətkar Zakir Əliyev. Çoxdan ki, arzum idi ki, Firuzə xanımla duet oxuyayım. Və Zakir. 85-ci ildən Firuzə xanımı tanıyıram. Mənim gözümün qabağında böyüdün. Moskvada, nə vaxt idi o? 1984-cü il. Ümumdünya festivalında bir yerdə olmuşuq. Və orada Zakir və Aybən Saşımova diplomant oldular. Hələ uşaq idi. 12 yaşımız var idi. Bəli, 14 yaşımız var. 14. Salamlayıram burdan Aybən Saşımova. Öpürük sizi, bağrımıza basırıq. Yeniniz mübarək olsun. Və Almaz Orucova, Zakir Əliyev, bunlar mənim gözümün qabağında böyüdü. Sanki mənim evladımdır bu insanlar. Aha. İstəyirəm ki, Zakir müəllim özü oradan bir gözəl mahnı seçimi eləsin. Hə? Yaxşı. Mən biləyəm, sən bütün mahnıları bilirsən, yəni Muğamdır, bizim bəstəkarların mahnısını əzbər bilirsən. Burada gözəl nəğmələr bir daha tərtib olunub. Səid Rüstəmovun orada intizar mahnısı var. Biraz əhval ruhiyyə biraz şən bayramdır olsun da. Deyə, bayramdır deyə, biraz şən musiqilərdən bəlkə qonşular mahnısını oxuyaq, duyetdir. Bəli. Sözlərini də sən de. Şairi. Teyman Hacıyev musiqisi sözləri Qasım Qasımzadənin. Bəli. Qonşular. Gözəl ifaçıları Elmirə Rəhimova, Elmirə xanım və Allah rəhmət eləsin Anatollu Qəniyev. Çox gözəl bir duet idi o. Çox. Yaşar Səfərov da oxuyub Elmirə xanımla. Sonra Əlmir Əliyev də oxuyub. Ruhəngiz Musavi ilə. Yəni, indi inşallah bu gündə Firuzə xanım və Zahir. Necə bölürük? Elə duet nə tərdi? Orijinal, elə orijinal. Elə orada yazılıb. Oğlan partiyası, qız partiyası. Bəli, bəli. Elə duet də bölünüb. Bölünüb, bəli. Mahnı özü bölünüb. Duetdir, hə? Bəli, bəli. 2016-cı il. Uğur gətirsin hər birimizə və təbii ki, təbrikləriniz, etirafınız. Əlbəttə ki, mən bütün Azərbaycan xalqının bayramını, bu həmrəli bayramının münasibəti ilə təbrik edirəm. Əsas həyatda can sağlığıdır. Gələn il gözəl bir proyektimi həyata keçirim, gözəl solo konsert verim. İnşallah. Bu mənim ürəyimdə olan arzudur. Və bütün xalqımızın bayramını təbrik edirəm. Mən sənət dostlarımın da təşəkkür bayramını təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Bayramınız mübarək.
Valla, bunlar həmkar olmasaydılar, bunlar bir-birini bir səs olaraq sevməsəydilər. Ay Zakir, qurbanın oğlum, düz eləyirsiniz ki, qonşu olmaq istəmirsiniz. Belə gözəl xanımdan kim vaz keçər? elə, vurun qoltuğunuza. Çox sağ olun. Mənim də bir arzum var ürəyimdə. Kəş Allah mənə qismət eləyəydi, nəhayət ki. Mən o bir biləydim ki, bu mənim evimdir. Və mən o evimdə bu bayramı daha gözəl keçirəydim. Bax, bu mənim etirafımdır. İnşallah, Allah təala sizə bir yeni mənzil bəxş eləsin. İnşallah, öz mənzilinizdə olasın. Kiray qalırsınız evdə. İnşallah bu ildə yeni evinizə köçəsiz. Allahdan yalnız bunu arzu edirəm sizə. Çünki siz çox dəyərli sənətkarsınız. Və Allah təala bu sevinci sizə bəxş eləsin. Qızılı Sülya ilə bərabər. Hamının çox gözlədiyi bir gün var. 2016-cı ildə Abbas Bağırın inşallah toy olacaq. Toy xəbərləri. Evlat toy edir. Və vida. Amerika Birləşmiş Ştatlarına köçürəm. Birazdan. Ağa Cəbran mənim, qarşıdan 2016-cı il gəlir. Yeni sizin arzularınız, sizin diləkləriniz. Mən istərdim bütün xalqımıza firavan həyat arzu eləyim. Və birinci, bizim ailənin başında anam durur, o heç vaxt xəstələnməsin. Amin. Hamıya sağlam can arzu edirəm. Hamının üzü gülər olsun, işləri qaydasında olsun və həmişə belə gözəl musiqilərlə sabahlar açılsın. Təbii ki, bura gələn bizim qonaqlarımız var. Onların o avazını, səsini təbii ki, eşidək bu yeni il qabağı. Belə bir şey hələ olmamışdı. İlk dəfə olsun. Buyurun, söz sizindir. Dağlar səndə, gözüm var, ay məndə dərdə
yar, gəl bizə yar, gəl bizə, gəl bizə yar, qurban bu qayaş gözə yar. Mən aşıqam, gəncə var, aşıq işir var. Çəkən sitəmi hicri yardə Kim çəkdi mən çəkən sitəmi hicri yardə Kim gördü mən görən qəmləri bu rüzgardə Canan əlindən Canan əlindən Onu mən çəkmişəm yəqin Məcnun vətəndə görmədim mən surdardə Gələn qurbayam, gələn qurbayam Pəncərədən daş gəlir, ay bər bax, bər bax Pəncərədən daş gəlir, ay bər bax, bər bax Xumar gözə yaş gəlir, ay bər bax, bər bax Xumar gözə yaş gəlir, ay bər bax, bər bax Oh,
Azərbaycan Respublikasının çox dəyərli sənətkarı, elə bir ifa tərzinə sahibdir ki, bu insan Teyyub Aslanın ifasını heç kimlə səhv salmaq mümkün deyil. Buyurun bura Teyyub müəllim və Almaz xanım Orucuva. Və mahnı seçiminə gələk. Bəli. Yəni orada mahnılar var. Cahangir Cahangirovdan gözəl mahnılar var. Hacıxan Məmmədovdan gözəl mahnılar var. Amma biz istəyirik ki, Teyyub, bu gün bayrama doğru gedirik və əhvalımız da gözəldir. Studiyamız da çox gözəldir. Bəli. Və gözəl bir şən mahnı. Mahnı da gözəldir. Oxuyaq. Təşəkkür edirəm. Mahnımız gözəldir. Mahnılarımız gözəldir. Biz istəyirik hansı mahnı oxuyaq? Gözəl bir mahnı var. Gözəl deyil adı. Nərman Məmmədovun. Üzmə amandır. Üzmə amandır. Və bu mahnı bizim gözəl sənətkarların repertuarındandır. Təranə xanım Vəlizadənin və yoldaşı, həyat yoldaşı mərhum Eyvaz Həsənovun. Onlar üçün yazılıb. Çox gözəl salamlayırıq. Bəli, Təranə xanım. Və necə bölüşürsünüz? Artıq bölüşürük. Duetdir. Buyurun. Xalqımızın yeni ilini təbrik edirəm. 2016-cı ildə Allah hamıya ruzu versin, sağlam can versin. Azərbaycanımız bir də dərd-i bəla görməsin. Amin. 2016-cı ildə mən maşın alıram və özüm sürəcəyim. Aaa! Doğrudan. Öyrəndin sürücülük vəzifəsi? Var, sürmüşəm də, bir-iki ay sürmüşəm. Maşın aldınız artıq? Almışdım, sonra qorxdum, əzdim maşını həyətin içində. Aha. Tormuzun yerinə qazı bastım. Ondan sonra qorxdum, amma indi yox, çünki görürəm ki, onun umuduna qalıram. Özüm sürəcəm. 2016-cı ildə Zövrə xanım maşına sürəcək. Oh,
gəzib qarış-qarış ana vətəni. Ey, yaşıl çəməndən xallı lanəni dərsən, öldürənlər dərməsə örləyin. Xalq qərimsiyib, xalq qərimsiyib çənəsi üstə. I'm not afraid to die.
Təbii ki, çiçəyin yanında çiçək daha gözəl görünər. Bu iki səs çox bir-birinə yaraşır və onların sözlərindən bir şey sezdim. Bu saat evlatlarım, ekran qarşısında sizə o qədər can deyənlər var ki, səsinizə can deyənlər var, bacarığınıza can deyənlər var. Siz sağ olun. Çox sağ olun. Can sağlığı, bayramınız mübarək. Çox sağ olun. Çox sağ olun. Var olun. Var olun. Buyurun, təşəkkür edirəm. Çox sağ olun. Alqışlarınız da təbii ki. Sağ olun. Var olun. Cabir mənim, qarşısına gələn bayramınız mübarək olsun və təbii ki, sizin təbriklərinizi eşitdim. Təbii ki, mən də xalqımızı təbrik edirəm və onu qeyd eləmək istəyirəm ki, mənim ən böyük arzum odur ki, bax, bu nanəli verilişi bu ifaçılarla, bizim digər ifaçılarla, bax, bu verilişi biz Şuşada qeyd edəyək. İnşallah, amin. Ən böyük arzum budur 2016-cı ildə sola konsert verin. 2016-da Cabir Abdullayevın konserti olacaq. İnşallah. İnşallah. Təşəkkür edirik. Çox sağ olun. Hamının çox gözlədiyi bir gün var. 2016-cı ildə Abbas Bağırov inşallah toy olacaq. Toy xəbərləri. Evlat toy edir. Və vida. Amerika Birləşmiş Ştatlarına köçürəm. Birazdan. Növbəti bizim duet. Bugün bizim qutumuzun əziyyətini çəkən Abbas Bağırov və Könül xanım Kərimova. Xalqın gözəl sənətkarı, çox sevilən sənətkarı Könül xanım. Bu gün siz seçənək, çünki mən çoxdan arzu eləyirdim ki, sizlə duet oxuyum. Ümumiyyətlə, ilk dəfə biz duet oxuyacaq. Biz heç vaxt duet oxumamışıq. Heç vaxt. Heç vaxt. Heç bir gençənliyində. Yox, yox, yox. Yəni, çoxdan ki, arzumuz idi, nəhayət buradan başlayır. Bəli. Başlayır da hələ. Bəli. İnşallah, davamlı olsun. Buyurun. Nə var orada? Deməli, böyük bəstəkarımız Arif Məlikovun istərdim ki... Ürəyimdən oxudu. Aha, mən oxuyuram ürəklərini. Çıx yaşıl dizə. Çox yaşlı bizə. Bəli, çox gözəl sevdiyim mahnıdır. Ay, sağ ol. Qonaq gəl bizə. Qonaq gəl bizə, gəlim də. Və necə paylaşırsınız? Sözləri İslam Səfərli. İslam Səfərlinin sözləri, bəli. Üç kupletdir mahnı. Birinci kupletini istəyirsiniz, siz başlayın. Mən. İkinci kupletini mən. Üçüncü kupletini. Üçünü də ikimiz bölək aramızda. 2016-cı ildə mən inşallah Amerika Birləşmiş Ştatlarına köçürəm. 2016-cı ildən inşallah. Şad xəbər deyildi ki, niyə köçürsüz? Təhsilimi artırmağa gedirəm. Hə, inşallah. Yəni ki, təhsilimi artırıb, sonra da dönəcəm yenə vətənə. Nə qədər müddətdən sonra? Haradasa yarım il, bax belə. 2016-cı ildə Nazim şiarını görmürük, Amerika təhsil almağa gedir. Bə, yarım il müddətində. İnşallah. Darıxacaqsınız siz. Mən də sizin üçün. Yerinizi Vasif Məhərəmli. Vasif, öpürəm səni. Hansı kamera çəkir bəli? O. Vasif. Vasif Məhərəmli salamlayıq burada. Barışın, xahiş edirəm. Mən küsməmişəm ki, o məndə küsür, mən ondan küsməm. Vasif, bax bir söz demək istəyirəm. Mən gedirəm Amerikaya, gəl çat mənə. Yenə dilini dici qoymadı da. Öpürəm bayramı mübarək. 2016-da sənə sənət uğurları, nə bilim, işlərində uğurlar, hər bir başlanğıcında sənə uğur həmişə izləsin. Yaşıl güzel, buna gel bize.
Könül xanımla bir ziyafətdən qayıdırıq, məni evə gətirir. Könül xanım deyir ki, ay Flora xanım, bilirsiniz nədir, deyirəm nə. O gün anam deyir ki, nə olar, gedək Flora xanıma elçi. Mən də dedim, də bizə niyə elçi? Deyir, yox, Flora xanım, ürəyiniz getməsin, qızınıza elçi. Deyir, anam deyir ki, onlar Kərimovlar, mən Kərimovu, biz Kərimovu. Gedək elçi, o qızı alaq. Könül xanım da deyir ki, ay ana, o uşaq balacadır. Yox, sənin xəbərin yoxdur, böyüyüb də, gedək qapsın deyir. Öpürəm sizi, Könül xanım, oğuzu. Çox sağ olun. Qardaşınız, o vaxt balaca idi hələ. Zümrüt. Zümrüt balaca idi deyəsən, dedim balaca. Axı, biz sonra necə ola bilər? Yox, sən bilmirsən, biz Kərimova olar Kərimova, beləcə elə gedək. Elə xoşuma gəldi, hər dəfə görən kimi Könül xanımı öpürəm, qucaqlayıram ki, siz Kərimova, mən Kərimova. Biraz qızım böyüsəydi, təbii ki, özüm gələrdim elçi. Öpürəm sizi. Təşəkkür edirik. Çox sağ olun. Könül xanım, bu çiçəklər sizin. Çox sağ olun, çox təşəkkür edirəm. Təşəkkür edirik, var olasınız. Könül xanım, çox sağ olun. Mən çox sevdiyim bir sənətkardır Könül xanım. Çox böyük ürəkli bir musiqiçidir. Mən bu günlərdə oradan da çox sevindim ki, biz bərabər ifa etdiyi bu gözəl əsəri, bu gözəl mahnını. Çox sağ olun, var olun. Acaba mənim, sağ olun. Çox sağ olun, hamınıza təşəkkür edirəm. Əlbəttə, Abbas qarşılıqlıdır, sağ ol, var ol. Və doğrudan zarafat bir yana, yəni biz həqiqətən fikrimiz var ki, gözəl qabaqda bizi gözəl işlər görək, layihələr gözləyir. İnşallah, inşallah, inşallah xeyirli olsun. İnşallah. Sağ olun, var ol. Doğrudan da Naləli verilişindən çox səda salı sizin verilişiniz. Bizim milli musiqimiz üçün çox, yəni burada təbliğ üçün milli musiqimizin böyük şəraitlər yaradırsınız. Təşəkkür edirəm. Etirafa qaldı, etiraf edirəm ki, yəni mənim oğlum da özür istəyirəm, ifaçıdır, xarici musiqilər oxuyur. Oğlumla bir sintez edib, yəni milli musiqi ilə xarici musiqini ardasa birləşdirib, birlikdə bir iş hazırlaya bilər inşallah. 2016-da gözləyək bunu. Milli musiqi və buradan da xarici mahnı oğlunuzla bərabər bir duet. Bəli, bəli, inşallah. Çox gözəl bir etirafdır. Təşəkkür edirik, çox sağ olun. Sağ olun, sağ olun. Və son duet. Allah sən saxla. Elnarə Abdullayeva və Eldəniz Məmmədov. Mahnı seçək. Xatırla məni var burada Bəhram Nəsibovdan, sonra... Sonra bülbüllər görürəm. Gəl bir eləyək də, bu günləri Allah rəhmət eləsin, çox böyük sənətkarımız. Hacı Baba Hüseynovun repertuarından biz nəsə bir şey oxuyaq. Ruhu şad olsun, dəyərli sənətkarımızın. Aşıqəm gözlərinə. Çox sevdiyimiz mahnı. Deyərdim, rəhmətli Hacı Baba Hüseynovun şah əsəridir bu. Çox, çox gözəl ifa edib. Yəni, onunla çox yaddaşlarda qalıb Hacı Baba Hüseynov. Allah rəhmət eləsin. Adətən bu, bizim uşaqlar da deyirlər, barama da deyərlər. Yəni, vallax, bu mahnı o qədər gözəldir ki, hansı sətrin götürsün, o mahnının elə, necə deyərlər, ən zirvəsində duran bir sözlərdir. Bəli. Ona görə, hansı narda desək, gedər, ha? Üç kuplətdir, iki beyt, iki beyt oxuyaq. Birinci siz başlayarsınız, sonra mən. Oxuyaq. İkinci kupləti də yenə əksinə, üçüncü kuplət də siz, sonra muğam oxuyaraq bir... Və təbii ki, 2016-cı ildə Könül Kərimovadan bir şok açıqlama hamı gözləyir. Əlbəttə ki, mən də hamınızı ürəkdən təbrik edirəm, bayramınız mübarək olsun. Amma həm etiraf edəcəm, həm arzumu deyəcəm, söyləyəcəm. Əvvəla bütün evlatları, balaları Allah qorusun, Allah saxlasın. Mənimkilər də içində bu il inşallah mənim ən böyük arzumdur ki, evlat toyu edim. Tapmışsınız qız?
Yox. Yox hələ. Qız gedəcək inşallah. Qızınız. İnşallah hamımız toyda olarıq. İnşallah. Allah xoşbəxt eləsin. Sağ olun, var olun. Çox gözəl. İnşallah. İnşallah. Bayramınız mübarək olsun. Sağ olun.
çiçəklər təbii ki sizin. Acaba müəllim, orada bir məqam var idi. Elə bir mahnının içində neçə ritm varsa, onu fərqli-fərqli sürətdə bizə çatdırdınız da. Sizin o sol hissənizdə. Doğrudan da siz çox böyük musiqiçisiniz. Doğrudan böyük sənətkarsınız. Çox, çox. Yəni bir sol hissədə bütün mahnıda hansı məqamlar var, hamısını özünüzə məxsus improvizasiyayla göstərdiniz. Mən doğrudan, nə bilim, Cifteli ritmidir bu. Cifteli ritmi. Bəli, cifteli çox çətindir. Oxumaq üçün, çalmaq üçün gələk əvvəl onu sayın biləsən. 1-2-1-2-1-2-3, 1-2-1-2-1-2-3. Ona görə həm oxumaq çətindir, həm çalmaq. Çox sağ olun. Neynədir? Sağ olsun, Elnara xanım. Bora xanım. Ay canım. Son duet. Siz düşünməyin ki, siz cəzasız qaldınız. Sizin ifanızın bir cəzası var. O da sizin ifanıza olan ehtiram, sevgi, məhəbbət. Bir də bir şey, Elnarıçka, yadında da zərf çıxardan da, Elnaranın sözüdür də, Allah, Allah, sən saxla, Allah, sən özün qoru. Almaz xanım zərfi çıxardan da, bunların çox gözəl duyatı var idi axı, o zarafatından da Elnara qalmır. Elə ki, Almaz xanım zərfi belə çıxardı, bir, ay Allah, sən saxla, sən özün saxla. Allah qorusun səslərinizi, hamınızın səslərin. Doğrudan da bugün bayramdır. Bugün əhval ruhiyə, bugün sizlərin hamınıza çox sağ olun. Hamınızın bayramınız mübarək. Vallah, o çiçəklər kimi həyatınız, bilmirəm, çiçəkli, busatlı, sevgili, ruzlu olsun. Amin. Var olasınız. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edir, gecəniz. Abbas, qarşına gələn yeni ilimiz mübarək olsun və Abbasın 2016-cı il üçün etirafı bir cümlə ilə. Bir cümlə ilə, inşallah hamının çox gözlədiyi bir gün var. O inşallah 2016-cı ildə baş tutacaq. Toy. İnşallah. İnşallah, çünki artıq çox gözlədik. İnşallah, sən mənə o ulduz olduğuna söz verim sənə. Amma neçə də deməmişim. Onu mən açıq etiraf edirəm. Hansı kamera bu kameraya? 2016-cı ildə Abbas Bağırvan inşallah toy olacaq. Sonda təşəkkürlərimizi bildirmək istəyirik. Burada yaradılan gözəl Ağbabaya görə, yeni il Ağbabası. Görürsünüz ki, nə qədər gözəl bir bizim üçün bəziblər studiyanı. T-Group Design. Ümumiyyətlə, ən özəl günlərinizdə T-Group Design, nişan, toy məclislərinizdə Təhminə Orucova müraciət edin. Çox zövqlü bir xanımdır. Mən artıq uzun illərdir ümumiyyətlə studiyalarımızı Təhminə xanıma etibar edirik ki, belə deyək də, bəzəsin və toylarda da bəzədməsini görmüşəm. Çox zövqlə bəzəyirlər. T-Group Design. Təşəkkürlər, alqışlayırıq. Geyimə görə bir gözəl xanım var, Yes Modalar evi, Yeganə xanım. Mən Könül xanımın əlini görürəm oradan. Bizim ikimizin də bugün geyimi Yes Modalar evinə Yeganə xanımlandı. Təşəkkür edin, çox sağ olun. Çünki özəl geyimlər yalnız və yalnız mən qardirobumda Yeganə xanımlandı. Bütün qardirob Yeganə xanıma və Yes Modalar evinə məxsusdur. Renat, təşəkkür edirəm sizə. Təbii ki, Renatın da zövqü çox önəmlidir bu işdə. Saç dizibinə görə İnstudiya Nigar İbrahimovaya təşəkkür. Quska. Hüseyin, təşəkkür edirəm sən saç dizimə görə və makyaja görə İlhami, təşəkkür edirəm, çox gözəl vizaj ustasıdır. Çiçəklərə görə Edelweiss-ə təşəkkürlər, ayaqqabı, Afqara-ya təşəkkür edirik. Təbii ki, verilişimizlə bağlı bütün şəkillər bizim səhifədə, Instagram səhifəsində görürsünüz və Elnur Məmmədova, mən buradan təşəkkürümü bildirəm, bizim fotoqraf, təşəkkür edirik Elnur, çox sağ ol. Hörmətlə tamaşaçılarımız, proqramımız artıq ikinlaşmaq üzrədir. Bilirsiniz ki, sonda bir maraqlı bir duet olur bütün iştirakçılar arasında. Mən burada, təbii ki, Ağac Abraham Əlmin müşahidəti ilə gözəl bir ansambl fəaliyyət göstərir, Səadət İnstrumental Ansamblı. Və Ağac Abraham Əlmin oğlu Asali yanvarın biri ad günüdür. Mən sizi təbrik edirəm. Allah da Allah sizə uzun ömür cansalov versin və Ağac Abraham müəllimin həyatında iki önəmli hadisə üstə düşür. Yanvarın biri həm anası Asudə xanımın ad günüdür, həm də oğlunun ad günüdür. Asudə xanım, bu çiçəkləri sizə göndərirəm. Allah da Allah sizə can sağlığı versin. Çünki Ağac Abraham müəllim hər ilk dəfə işə gələndə sizi yad edir. Allah da Allah, bax, belə övladları qorusun. Bu sizin tərbiyənizdir. Və bu cür sənətkar dünyaya gətirdiyiniz üçün biz sizin əllərinizdən öpürük. Bu çiçəkləri sizə göndəririk. Öpürəm sizi, bağrıma basıram.
Bor xanım, qarşıdan 2016-cı il gəlir. Sizin arzularınız və sizin təbii ki, bir etirafınızı işləyək. Arzularım yürüşük gəlsin hər bir evinizə. Qurbətdə olan, ancaq heç vaxt qərib olmayan soydaşlarımıza yurdumuzun sevgisi isitsin onları. Etirafım yox qızım, yaşım o yaşdı, arzum var. Oğul nəvələrimlə nəticə, qızımla nəvə. İnşallah. Sizin bir də buradan təbrik edirik. Çox sağ olun. Və bir çox böyük arzum var. Gözəl kəlamımız var, nanıcıqa. Deyirlər, toyunda xəlvirlə su daşıyın. Sizin toyunuzda xəlvirlə su daşıyaq və yorulmayaq. Təşəkkür edirəm, çox sağ olun. Təbrik edirəm. Sağ olun, sağ olun. Yaşa, yaşa Azərbaycan.